bəzi kateqoriyadan olan vətəndaşlara dəfn müavinətlərinin verilməsi təklif edilir. Bu təkliflə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında komitə sədri Musa Quliyev çıxış edib. O bildirib ki, Azərbaycan dövləti vətəndaş doğulandan dünyasını dəyişənə qədər onu himayə edir, qayğı göstərir. Deputatın sözlərinə görə, pensiya, sosial müavinət alanlar, işləyənlər və işsizlikdən sığorta alanlar dəfn müavinəti ilə təmin olunurlar. Musa Quliyevin hesablamasına görə, təxminən 10-12 milyon manat vəsait lazımdır ki, işləməyən və ya sığorta məbləği az olan vətəndaşlara da dəfn müavinəti verilsin. Bununla bağlı Maliyyə Nazirliyinə və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məktub göndəriləcəyini xatırladan Musa Quliyev bu məsələnin gündəmdə qalmağının zəruri olduğunu vurğulayıb. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bu təklifi dəstəkləyib və əlavə edib ki, bəzi kateqoriyadan olan şəxslərə dəfn müavinətlərinin verilməsi üçün Maliyyə Nazirliyi ilə müzakirələr aparılacaq. O xatırladıb ki, bugün pensiyacılar işləyən və digər şəxslərə dəfn müavinəti Nazirlik tərəfindən verilir. Yalnız işləməyən, hər hansı fərdi hesabda ödənişi olmayan şəxslərə bu vəsaiti Nazirliyimiz ödəmir. Bu məsələni dəfələrlə Milli Məclisdə gündəmə gətiriblər. Sırf maliyyə təminatı baxımından Maliyyə Nazirliyi ilə növbəti mərhələdə müzakirələrimiz olacaq. Maliyyə təminatı olacağı təqdirdə əlbəttə biz bunu sürətli şəkildə təmin edə biləcəyik, deyə Nazir Sahil Babayev bildirib. Qeyd edək ki, hazırki qanunvericiliyə görə dövlət qulluqçularına ömürlük, eləcə də yaşa, əlilliyə və ailə başçısını itirməyə görə verilən müavinətlərdən biri təyin edilmiş. İşsizlikdən sığorta ödənişini alan və sığorta olunan şəxslər vəfat etdikdə standart olaraq 500 manat, əmək pensiyacılara vəfat etdikdə isə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində dəfn üçün müavinət ödənilir. Hazırda əmək pensiyasının minimum məbləği 280 manatdır. Deməli, əmək pensiyacısı vəfat etdikdə 840 manat dəfn pulu verilir.